Allah Allah. Mürteza Fatime bilmezdi bu afan gelseni. İndi versin necahir kara toprağı seni. Götürdü Zehra'nın elleriyle misdir koya gemine. Bile baktı Fatime'ye. Elvida benim köməyim, elvida. Elvida benim arxamda yağım, elvida. Fatime, bundan sonra ben derdimi kime deyəcəm? Ürəyimi sizin kimdən bölüşəcəm? Və gərək bundan sonra ben derdimi quyulara deyəcəm. Fatime, oldum gəm, mitmere icabına lazımdır salam. Gedisən məhsəri peygambere məndəndir salam. Sən demişdin ki, balam Möhsünə mən beşi yalam, cəhvarə alam. Balamız, yavrumuz dünyaya gələcək. Olmadı qismət olan, getdi mələk məhzərdən. O beşi qaldı Hüseynin Süleyman əzgərdən. Məzlum sən, açan sən, aləm sənə. Alem sana, bir de sen Allah'ınca da mazlum, can aço, alem sana, kurban sen, üzüz ağ olsun, üç günlük yer üzüz. Əlinin qəminə şərik olmağa, İmam-ı zəmanın dərdinə gərik olmağa. Ya bəqiyyətəllah, acələkəllah. İnşallah balası qapıdadır. Ağlayım ağladan, aşək sən özün hazır olar. Ananın adı gələn yerdə bala hazır olar. Özünə başsağlığı verəcək söz Hazreti Mevla'nın özünə. Amma Mədinədə Fatime-i Zəhradan sonra Ali Aleyhisselam üç gün qapını açdı. Bir nəfər yasa gəlmədi. Bir nəfər gəlib demədi, Ali başın sağ olsun. Ali, Allah sənə səbir versin, bir nəfər demədi. Ona görə deyir, qurubəcəl nə gələn oldu, nə təsəlli verən. Qapıda qaldı gözüm inkizar, zəraca. Heç kim gəlmədi. Axı da iləşdi. Özü dedi özünə, Əli axırıncı gəlin olsun. Çağırdı Zeynəb, Zeynəb. Qəlbim doludu müştəriyəm, oxşamadı sür. Tərviç bir qızım, amma bunu bəzmi yasına. Amma ürəkdəki sözümün hamısını demə bala. Saxla biraz da qardaşın Kərbəlasına. Can Zeynəb,
Menden istemiştiler ile yeridir içerler. Merhum Sultan Nesizade'nin tarafından ruhuna kurban Zeynep Zeynep. Çan Zeyha'yı Gurbette ölen yalnız mühtaç çamur.